Moskvada Azərbaycanın Rusiyadakı səfirliyində ümummilli lider Heydər Əliyevin xatirəsi ehtiramla yad edildi. Səfirlik və Heydər Əliyev Fondunun Rusiyadakı nümayəndəliyi tərəfindən təşkil olunan tədbirdə Heydər Əliyevin müasir Azərbaycanın yaradıcısı olduğu, onun şəxsiyyətinin tək Azərbaycanda deyil, həm də Sovet İttifaqı tarixində xüsusi əhəmiyyəti vurğulandı. Вот у него что принципиально было это очень такое глобальное мышление. O ölkə daxilində yox, qlobal şəkildə bir düşüncə sahibi idi. Prinsipial bir mövqeyi vardı. Heydər Əliyev beynəlxalq sferada analiz edir, qlobal problemlərə dərindən baxırdı. O texnologiyanı, iqtisadiyyatı bilirdi və ondakı bu xüsusiyyətlər məni valeh edirdi. И экономику знал. Вот это меня в нём поражало. У меня такое вот приятное осталось впечатление о работе с Гейдаром Алиевичем. Во-первых, человек, который знал свой. Heydər Əliyevlə birlikdə işlədiyim vaxtlardan çox xoş təəssüratlarım var. Bu insan öz ölkəsini, öz dövlətini yaxşı tanıyırdı. Memarlıq, milli siyasət, o hər şeydən xəbərdar idi. Hara getməyimizdən asılı olmayaraq, o dayanaraq insanlarla səmimi qəlbdə danışırdı, problemlərini öyrənirdi. Mənim belə bir təəssüratım var ki, o millətin atası idi. Говорил, кому что там, нужды какие-то, чего-то. И такое у меня сложилось впечатление, он как отец родное государство. Я считаю, что именно его воля и целеустремленность позволили ему так. Мен хесап edirəm ki, onun iradəsi və məqsəd yönlülüyü Azərbaycanı uzun və uğurlu idarə etməsinə səbəb oldu. Heydər Əliyevin ölümündən sonra isə biz tez-tez hər il Azərbaycanın Rusiyadakı səfirliyinə gəlirik və onu yad edirik. Посольство Азербайджана в Москве, где вспоминаем его, отдаём дань памяти. Heydər Əliyevin ictimai, siyasi fəaliyyəti ilə bağlı fikirlərini bildirən, xatirələrini bölüşən tədbir iştirakçıları sonda Azərbaycan xalqının ümummilli liderinin barelyefi önünə kül dəstələri düzdülər. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.